Ümumiyyətlə, mən fikir vermişəm ki, hörmətli tamaşaçılar, indi Tofiq, yəqin sən də mənlə razılaşarsan, bu şov formatında olan verilişi aparmaq daha çətindir. Çünki burada aparıcıdan həm mizah hissi tələb olunur, hazır cavablıq tələb olunur. Eyni zamanda qonaqları ilə bərabər tamaşaçılarda da bax, o tempi saxlamağı bacarmalıdır. Bu da olduqca çətin bir işdir. Bizdə o çətinliyin ötəsindən gələn dostumuz vardır. Təqdim eləyək onu. Əlbəttə ki, bugünkü qonağımız Elnur Kərimov, aparıcı, əməkdar artist. Və Elnurun təqdimatında çox gözəl bir veriliş efirə gedəcək. Adı da Kinamandı. Gedir və... Artıq başlayıb. Bəli, başlayıb. Və görməyə nə üçün məkanı olsa, baxaq. Sonra Elnurdan söhbətimizi davam edirik. Kinamanla bir yerdə görüşümüzə gəlmişik. Bugün bir-birindən maraqlı qonaqlarımızla qarşınızdayıq. Kinaman deyib, biz başladıq. Məncə, bu ən yaxşı bir... Sonda o belə sən salamladın, bax, o epizodu izləmək ilə dəyərdir, nəyə desən dəyərdir. Bununla sən artıq mesajı ötürdün, Elnur ki, bizim verilişdə, kinomanda pozitivliyi var, əyləncə var, kino ilə bağlı maraqlı məqamlar var. Xoş gəlmişsən. Salamlayıram sizi. Veriliş barəsində sən özün daha ətraflı məlumat verərdin. Sizi də salamlayıram, tamaşaçılarını salamlayıram. Şənbə günü, ümumiyyətlə, insanların istirahat günü olduğundan, amma telesəhərin o pozitivliyi, enerji dolu və dünyada baş verən hər bir xəbərlər təqdim edilsin, təşəkkürlə yorulmasız deyirəm. Və o ki, qaldı bizim dəyərli Azərbaycan televiziyasının yeni layihəsi Kinomana, çox maraqlı layihədir, deyim sizə. Çünki Azərbaycan televiziyası yeni mövsümdən sürətlə başladı inkişaf eləməyə və yeni-yeni layihələr, dekorasiya, ümumiyyətlə sizin dekorasiyana o qədər zövq alıram. Çox bəyənmişəm. Üzər xanım, siz də xoş gəlmişsiniz. Günə davamda da yeni dekorasiya var. Günə davam da yeni dekorasiyadadır və bir çox yeni layihələr var ki, onlardan biri də kinomandır. Əslində, kinomanın yaranma səbəbi daha önəmli idi bizim üçün. Çünki məhz 2023-cü ilin nə qədər Azərbaycan xalqı üçün önəmli bir il olduğunu biz bilirik. Və həmçinin bu ildə Azərbaycan kinosunun, milli kinomuzun 125 illiyi qeyd olunur. Azərbaycan teatrın 150 illiyi, Azərbaycan Cəhəcəparlar, Azərbaycan film kinostudiyasının 100 illiyi qeyd olunur. Yubileylər ili ilə zəngin olduğuna görə Azərbaycan televiziyası düşündü ki, məhz kino sahəsində bir tövbə vermək üçün nə etmək lazımdır və layihə rəhbəri Nazirlə xanım Babayeva bu kinoman verilişini yaratmaq üçün düşünürdü, çox düşünürdü və mütəmadi olaraq biz günə davamda görüşəndə verilişdən öncə söhbət edirdi ki, kinolardan bilirsən, xəbərim var. Atıyorsan sən, sən bilməsən. Amma deyim sizə, telesəhərdə də bəzən suallar verilir, filmlərlə bağlı hədiyələr verilir. Biz o zaman, biz artıq studiyada oluruq, hazırlıq prosesi gedir, biz də otururuq, cavabları tapırıq, deyirik, birimi səhv deyirik, birimi doğru. Biz söhbət bizim qalib olur rubrikasından gedir. Yeri gəlmişkən, bizim bugünkü ikinci sualımız, hansı ki, tamaşaçı, o da filmlə bağlı, biz izləyik. Hə, yəni, bax, oradan biz də maraqla baxırdıq, sonradan qərarı aldıq ki, bəli, dedim, mənim də başım çıxır bir balaca filmdən, çünki institutda da Cəmil Qüleyev mənim müəllimim olub, kinodan danışıb, ailəmin içində də kino ilə bağlı, həyatını kino həsr etmiş insanlar olub deyə, mən kinonun işində birbaşa olmuşam deyə hər bir məqam var. Və bu verilişdə də kinomanda fərqli cəhət nədir? Bu cür layihələr çoxdur, bunu bilirik. Fərqli cəhət ondan ibarətdir ki, bizim redaktorlarımız, yəni bu kino ilə bağlı sualları yazanlar faktlar əsasında yazırlar. Yəni, sual deyil. Hər hansı bir faktı qeyd edib, onu sual formasında təqdim edirik və bəzən elə olur ki, sualların içində indi, təbii ki, bunu yaradıcı heyətimiz çox da bəyənmir, amma mən orada ipucu verirəm və yaxud bizim orada kinomanımız var, topumuz var. Mən o ilə danışaraq məsləhətləşirik redaktorla və o suallarda ipucu köməkli göstərir. Çünki, deyim sizə, o qədər sadə suallar veririk. Amma o verilişin həyəcanı, o siz deyirsiniz, enerji. Bəzən o enerji də qonaqlara maneçilik törədir. Çünki aparıcının rahatlığı onları bir bağlıca həyəcana sala bilər. Ona görə artıq mən də özümü yavaş-yavaş yığışdırmağa çalışıram ki, qonaqlar bildikləri sualları da yaddan çıxarırlar. Və həm də sən bir xeyrxah bir obraz yaradırsan da, həm də aparıcılar var. Kömək edən obraz, bu da normaldır. Yox, istəyirəm olsun, amma əslində bir şey necədir? Filmin bütün sujetini danışırlar qonaqlarımız. İndi bugün aktor... Amma aktorun adı və yaxud tutaq ki... Filmin adını unuturuq. Yəni bütün sujet xətti. Hətta çox maraqlı oldu ki, rejissorlar, aktorlar, kimlər çəkilibsə ilk verilişimizdə... Amma nə idi onun adı? İlk verilişimizdə, ilk verilişimiz, onsuz da efirə getmişdi, iki həftə bundan qabaq, sonra məlum hadisələrdən sonra bir balaca dayandıq. Rasim Cəfər, Məhkumlar filmindən söhbət gedir, Mehdibarın Ələkbərzadənin. Məsəl üçün, deyir ki, filmin adını deyə bilmirəm. Amma deyim sizə, Kəmalə Müzəffər, Günel Məmmədova, hamı çəkir, hamının bir-bir adını çəkir, sujet xəttini danışır. Onu düz cavab kimi qəbul eləmək olar yoxsa? Xeyr, olmaz. Olmaz. Əksəsar olsun. Bilirsiniz niyə görə? Bizə lazım olan filmin adıdır.
Mesela şu içerisinde ne baş verir o kadar da vacip değil. Belə bir hadise, belə bir hadise olmuştu. İndi o bilmirəm hansı verilişdəydi. Belə bir hadisəydi. Deməli sual verildi ki, qəhrəmanımız Azərbaycan ən tanınmış aktyorlarından birinin ilk filmi adı nədir? İlk oynadığı filmdə adı, filmin adı nədir? Bu obrazın adını dedi. Ama mən baxıram ki, cavab filmin adıdır. Ama o isə obrazın adını deyir. Deyirəm ki, obrazın adı da düzdür. Filmin adını deyim, filmin adını sərt edir. İndi biz sərt tərəflərini bildik. Ümumiyyətlə, mən deyərdim ki, veriliş sizə çox yaraşıb. Sanki Nazilə xanım məhz sizin xarakteri, o çılğın xarakterinizə uyğun bir veriliş yaradıb. Bir məqam da var. İndi siz ciddi tərəflərini sadaladınız. Amma məzəli anlar da, əyləncəli anlar da baş verir. Bax, istəyirəm, ən yadda qalan nələr? Məzəli anonsa da gördüm artıq. Ona elə içəri daxil olanda iştirakçılar başlayırlar. Əyləncəli bilirsiniz necədir? Mən çalışıram ki, məsəl üçün, bir balaca aktyor gəlir. İndi təbii ki, bizim tanınmış aktyorlarımız, kinonun içində olan insanlar gələndə həm də onları çaşdırmaq biraz lazımdır. Çünki, məsəl üçün, mən yönləndirəm, bax, bugün axşam 21.15-də onun şahidi olacaqsınız. İpucu vermək istəyirəm, kömək eləyirəm, eləyirəm və köməklilər gəlir. Məsəl üçün, də indi adiyyatı olmayan bir yerdən gəlmək istəyirəm ki, kinonun adına gəlib çıxdım. Məsəl üçün, də indi belə James Cameron. Bu adamın adı yaddan çıxıb da, James Cameron. İndi mən baxıram ki, ipucu istəyirlər, bunu necə verməliyəm? Deyirəm ki, operatorlar nəyinə çəkir bizi? Bax, ipucu demişkən, çox sadə ipucu verirsi. Mən deyirəm sizə, yox, onu da bəzən həyəcan... Sən belə deyək də, sən çağır bizi. Çağır bizi, həyəcansız, finansız, heç kamera ipucu verməyəcək. Mən sizə hara düşünmüşəm. İnşallah ki, bizim bu verişimiz axarlı, davamlı olacaq və televiziya günündə, musiqi günündə, teatr günündə xüsusi qonaqlarımızla sırf onlara uyğun olan suallar məsələri gələsi. Amma kateqoriyalarımız fərqlidir, deyim sizə. Tamaşaçılar da bilsinlər ki, fərqli kateqoriyalar var. Dünya kinosundan deyir ki, Azərbaycan milli filmlərimiz, 60-cı, 70-ci, 80-ci, 90-ci, 2000-ci illər. Türk filmləri kateqoriyası var, Yeşilçam filmləri olsun, istər aktyorlar haqqında olsun. Oscar var, Cannes var, Hollywood var. Yəni, kateqoriyalarla tamam dəyişir. Şəkilli kateqoriyalarımız var, şəkil gəlir ekrana. Seçim etmək üçün, yəni, kifayət qədər azadlıq verirsiniz də, yəni, qonaqlar özləri seçir. Hədiyə də var, deyim sizə, xallarda kifayət qədərdir. Yaxşı, hədiyə nədir? Hədiyəni mənə deyirəm. Amma mən deyim sizə, çox gözəl, böyük ekranlı televizor verdim. Nə istəyirsiniz də? Gözəl. Çox gözəl. İpucu demişkən, baxın, indi bizim bu viktorinamızın iştirakçısı, hazırda Gülnara xanım Qurbanova bizi eşidir. Baxaq görək, ikinci sualın cavabını tapmaqda siz ona bir ipucu verə biləcəksiniz. Hələ qoy, birinci sualı cavablandırsın. Gülnara xanım, hoş gördük. Gülnara xanım, salamlıydım sizi. Xeyir, gününüz uğurlu, işləriniz avar da olsun. Nə gözəl pozitiv, gözəl səsli bir tamaşaçımız var. Həftə sonunu gözəl bir filmə baxmaqla, seyretməklə keçirmək istərdinizmi? Təbii ki. Park sinemadan iki nəfərli bilet artıq bizdədir. Amma ilk sualı düzgün cavablandıraq, sonra keçərik ikinci sualı. Gəlin ilk sualımızı verək. İlk Azərbaycan bədii filmi hansıdır? Hansı bir zəhmət olmasın? İlk Azərbaycan bədii filmi hansıdır? Bax, bu sualın cavabını gözləyir. Bu, necdə milyonlar səltənətində təbii ki. Tamamilə doğrudur. 1916-cı il Bakıda və Tiflisdə çəkilmiş Neftə milyonlar səltənətində filmindən söhbət gedir. Bəs ikinci film hansı filmdən olacaq? Çox maraqlı bir replikadır, frazadır. Mən sabun bişirməyəcəm. Replikası hansı Azərbaycan filmindədir? Ücə ehtiyac da qalmadı. Sabun məsələsi ilə bağlı ən məşhur film, əlbəttə bizim bu Cəbiş müəllim filmi idi ki, siz bunu düzgün tapdınız. Biz sizi təbrik edirik. Bilet sizindir. Gedirsiniz, qəşək filmi izləyirsiniz. Təbriklər. Bugün gedəcəklər. Bugün də gedə bilər, sabah da gedə bilər. Yox, siz sabah gedin. Bugün 21.15-də kinomana baxır, sabah gedərsiniz. İnsan görürsünüz, belə işini necə sevir, dəyərləndirir. Baxın düzləyir, sonra gedərsiniz filmə baxmaq. Çox sağ olun, minnətdarıq. Bu arada sizə də deyim, deməli 1916-cı ildə Neftə milyonlar səltənəti təbii ki, 1898-ci ilə qədər ilk filmi sayılırdı. Amma 1985-ci ildə bilirsiniz ki, o film heç bir ərsəyə gəlməyib də, yəni ki, indi günümüzə gəlib çatmayıb. Amma Hüseyin Ərəblinski orada baş oldu, oynayıb 1916-cı ildə. Çox maraqlı kadrlar olub və demək olar ki, o çılğınlığı ilə həmin dövrü göstərib. Orada Lenin obrazı olub. Yəni o Bakının qaynayan neft dövrü ki var idi həmin əsrin əvvəllərində. O, bu havanı çatdırmaq. Orada hiss olunub. Və 1985-ci ildə
həmin ssenari əsasında yeni bir film çəkilir. Remake olub. Amma ki, bəli, remake olub. Neft və milyonlar sərtəndə, amma 1985-ci ildə Fikrət Əliyevin quruluş verdiyi bu filmin yeni yanaşma olub, amma eyni ssenaridir. O zaman kinomanın üçün sual, həmin filmin adı nə idi? Mənim üçün yox, sizə sual verməsəm ki. Yox, sən denə. O filmin adı Qızıl Uçurumda söhbət gedir. Çünki Qızıl Uçurumda, mən səhv eləmirəm, Həmidə xanım Ömərovanın ilk işidir. Məncə ondan əvvəl Həmidə Ömərova Qorxma mən sənin deyən filmində çəkilmişdi. O 80-ci illərin əvvələrdir. 80-ci illərin sonlarına yaxın idi o əvvəllərində. Çünki mən sənin o siz dediyiniz filmdə Əsəd müəllim səs rejissoru idi. Onların danışanda artıq orada bir var idi, təcrübə var idi orada. Elnurla belə film haqqında danışmaq. Çox maraqlıdır, əyləncəlidir. Kinomanda bir də gördük, qaldı kinomanın sualları, biz səndən başladık. Qızıl Uçurum, mən istəyəm ki, o Qızıl Uçuruma da baxsınlar. Çünki doğrudan da gözəl filmdə, Ələbbas müəllim də ruhu şad olsun, mükəmməl. Çox sağ ol, uğurlar, kinoman. Çox gözəl söhbət oldu, maraqlı söhbət oldu.